Herkese salam kanalımıza hoş geldiniz. Ben Asim. Hal-hazırda saat 8 işləyir 26 dəqiqə. Mən təzəlik eləmişəm. Bir 15 dəqiqə falan olar. Bir dənə kopya düzəltəcəm. Ondan sonra da ki, bir dənə yemək hazırlayacağım. Yemək yeyəndən sonra da başlayacağım fizik öyrənməyə. Deməli belə. Hal-hazırda saat 10-a qalır 10 dəqiqə. Çox qəşəng bir vaxt açdım kameranı. Fizikanı öyrəndim, bitirdim. Yəni ən azından öyrəndiyimi düşünürəm. Ümidvaram öyrənmiş olaram. Sadəcə tapşırıqları yazmaq qalıb. Tapşırıqlar da nə idi? Bir dənə 18 suallı bir test var idi. Meyil bucaq idi, mail müstəvi idi, nə idi? İkisindən biri. O cür bir mövzuydu. Bir də ətraflar var yazmalı, ətraflı suallar yazmalıyam. Nə də belə muşluq verilmişsə, YouTube bağlanıb, YouTube çöküb. Vallahi çöküb yəni. Cloudflare nədir? O çöküb. Və o çöktüyünə görə də nə YouTube'a girmək olur, nə GPT-yə girmək olur. Yəni bəzi yerlərdə TikTok, Instagram, məndə ən azından TikTok, Instagram işləyir. Yəni, bəzilərində TikTok, Instagram falan da işləmir, səhv eləmirəmsə. Çünki internetdə mən o cür gördüm. Sonra bu əsasən dünəndən var. Bu Cloudflare nədirsə də indi. O çöküb dünəndən. Bunu da biz necə, bu Global Olympic Center'ın saytına girmək istəyəndə sayt çökmüşdü. Onlar paylaşım elədi ki, bu sistemin çökməsini əlaqə falan. Amma dünən YouTube'a girə bilirdim mən. Bu günləri səhər, dünən video paylaşmışdım axı. Bu gün səhər həmin video nə dərəcə izlənir falan. Ona baxmaq üçün studiyaya girmək istədim. Açılmadı, hadi YouTube'a girmək istədim, açılmadı. YouTube Music falan heç biri işləmir yəni hal-hazırda. Çox bərbad vəziyyətdədir bu dəqiqə hər şey. Yəni bilmirəm nə edəcəyəm. Yəni bu videonu da çəkirəm, editləyəcəm, hatta paylaşacağam, Allah bilir. Böyük ehtimalla bu gün axşama kimi, nə sabah kimi düzəldiyində zaten mənim yəni videolarım var, mənim çörəyimdən oynamayım mənim. Hə, oturub indi fiskan yazın. Çünki saat 2-də hazırlığım var. Bir də bu gün 3-cü günlükdə düzdür. Hə, bu gün eləməli olduğum şeyləri sayım da sizə gözləyim. 5'te oyanmalıydım. Saat 7'ye qalmış 10 dəqiqə oyandım. Fizik öyrənməliyəm, öyrənmişəm. Fizikanı yazmalıyam, indi yazıram. Rufo Riyaziyyat 8-ci sinifin suallarına baxıb hamısını işləməliyəm. Yəni alındığı qədər. Sonra kitab oxumalıyam. Sonra 2-dən 4-ə fizik hazırlığım var. Ona getməliyəm. Rufo informatikanı 8-ci sinifdə baxmalıyam. Riyaziyyat hazırlığım var sabahları. Onu yazmalıyam. Bir uzun buluq çəkməliyəm. Sonra Python öyrənməliyəm. İngilis dili öyrənməliyəm. Bir də Yalimpdə məsələlərə baxmalıyam. Müəllimimiz hesabını vermişdi. Onun işlədiyim məsələlər falan var. Yəni onların həllərinə falan baxmaq istəyirəm. Bu cürünə. Təzə sözlər icad edirəm öz-özümə danışa-danışa. Belə də bu cürünə və bayaqlarda qaydaları öyrəndim falan, bekarçılığı idi, biraz dincəlmək istəyirdim. Girdim Instagramı belə əldən keçirtdim. Bu highlight hissəsi var, önə çıxanlar da. Oraya getdim, biraz səliqəyə saldım. YouTube, TikTok var idi. YouTube, TikToku sildim oradan. Çünki nə bilim, biraz bir şey də içində paylaşdığım 100 abunə, 500 abunə falan izləsində. Yəni çox qəşəng vaxtlar idi. Biraz dəyərli idilər, amma nə bilim, biraz pis görünür deyənə sildim. İndi təzədən bir dənə YouTube, TikTok hissəsi atacağım orada. Burası gərək bir şey deyim. Böyük ehtimalle YouTube'da 2500 abunə olanda orada ilk YouTube şeyini paylaşaram. Ya da bir hansı bir videomu tutub eləsə orada paylaşaram. TikTok üstündə bilmirəm. TikTok'da hazırda 2000 takip, 2100 olmamışım. 2000 takipçi falan, 2060 falan. TikTok'da takipçim gram artmır da yəni. Bərbad vəziyyətdəyim. Instagramda nə şükürlüdür ən azından da video falan atıram. Hər video başına 5-6 takipçi gəlir. TikTok'da heç gəlmir axır vaxtlar takipçi. Yəni TikTok'a görə şey atdım. Bu uzun vloglar falan olurdu. Ya əvvəl atırdım. Səhər oyandım, bura getdim, ora getdim, bunu yazdım, onu yazdım falan. O tipli şeylərdən də onlardan qəşəng takipçi gəlirdi. Gəlir o tipli şeylər atım. Vəbşə təzə qərar aldım. Bugün gecdi biraz. Gün qutarır, az qalıb günün qutarmağına. Sabahdan TikTok üçün sırf bəlkə o cürünə videolar da çəkərəm. Sırf TikTok yoxdur, yəni hər üç platformaya da atarım, amma əsas məqsəd TikTok olar da. Əslində YouTube'da da paylaşanda o cür videolar tutur, YouTube'dan da qəşəng buna gəlir. O cür videolar çəkmək olar əslində.
qəşəng çəkəcəyəm o cür videolar ağlıma. Yəni öz-özümə danışa ağlıma qəşəng şeylər gəlir. Bir də bu medal vermə deyirdim, 30 olacaq. Medal vermədə 30 yox, 29 olacaq və Azərbaycan Avropa məktəbində olacaq. Yəni könül istəyərdi ki, adada olsun, amma olmadı. Ümidimiz qaldı Amoya. Amo Allah bilərdi olar. Bu şeydi Sasmodu, Amo Simokundu. Sasmodan mən qızıl medal almışdım və onun medal verməsi Bakı Ali Neft məktəbində olmuşdu. Bilmirəm, yəni baxmamısınız, istəsəz iptonu buradadsa, hardadısa da qoyuram, ora gedib baxarsınız. Yəni normal bir video çıxmışdı məncə, çox belə öldüm getdim olmasa da videoydu da. Bu Amonun medalları hələ kim nə qazanıb bilinmir. Yəni medal qazanmamış da ola bilər, amma məncə ən azından bir bürünc qazanaram. Məncə, yəni belə ən bərbad ehtimalda bürünc qazanaram. Yəni qazanım, yəni olmasa qazanım. Onun medal verməsi bir qəşəng yerdə ola bilər. Səhv eləmirəmsə, baxın, əmin deyiləm, səhv eləmirəmsə, Amonun ya da Sasmonun da açsanız 2024-dən 2023-dən medal verməsi adada olub deyəsəni tam əmin deyiləm. Yəni adada olsa qəşəng olar. Yəni adaya getmək dəhşət istəyirəm. Adaya gedək. Baxın. Ada. Başqa yerdə eləməyim. Başqa yerdə eləsəz mən gəlməyəcəm. Adada eləyim. Məni maraqlandırmır. Nəysə də belə işlər. Necəydim? Hə, bu qısa vlog hissəsinin üstündə biraz mən fikirləşim. Necə eləyə bilərəm falan. Amma hər gün də qısa vlog çəkmək, nə bilim, o da elə, yəni cəmaət baxdı da hər gün sıfatımı görəndə, yəni kimin neylə lazımdır, mən nə qayıram bütün gün. Elədiyim bir şey də yoxdur. Gələk onun üçün maraqlı şeylər eləyim gün ərzində, normal şeylər eləyim. Mənim tek işim girirəm telefona, Instagramda reels fırladıram, motivasiya videolar bəyənirəm, repost eləyirəm, story paylaşıram, TikToka girirəm, gic-gici video çəkirəm, paylaşıram. Все, qutardı, gün bitdi, finish. Nəysə. Yox, amma axır vaxtlar düzəlmişəm. Başımı bıraxmışam o cür şeylərin, dərs oxuyuram. Belə işlər, qocaldım mən. Adam belə qoyur kamera qabağına, danışır. Özünü bir dəli kimi hissi. Öz-özümə danışıram bu dəqiqə. Və özümü çəkirəm. Nə bilim, çox qəribədir. Yolda da gedəndə əlimdə telefonu tuturam. Və öz-özümə danışıram yenə. Cəmaət bana qıraqdan baxır. Çox lağ eləyici tərzdə bax, çox belə aşağılayıcı tərzdə baxırlar adama. Təmiz utanıram da, yəni yerin dibinə girirəm. Ona görə böyük ehtimalla mənim, yəni bayırda çəkdiyim videolarım çoxsu da belədir. Telefonu buradan tuturam, telefon buradadır. Mən belə baxmağa çalışıram ki, sağıma soluma baxım, adam gəlir, gəlmir. Adam gələn kimi telefon düşdü aşağı, mənim gözüm aşağı düşmür, əlbəttə, belə düz gedirəm, aşağıdan çəkir məni. Öz-özümə danışıram, ses tonumu da az aşağı salıram. Normalda danışdığımda daha aşağı salıram ki, o adam eşitməsin də. Nə bilim, başqa. Neysə, o qısa vloglar haqqında danışacağım. İndi kameranı söndürüm, gedim fiskamı yazım.
hazırda saat 2 işləyir 15 dəqiqə. Bu Mail Müstəvi idi, neydi? 18 tapşırıqlı. Onun hamısını yazdım. Ətraflardan da 40-a kimi yazdım. 49 sual etdi. Son 9 sual, yəni ki, baxa bilmirəm də. Çətindilər. Həm də ki, başım işləmir. 5 ilə 5 toplayıb 15 yazıram. İndi bir də nəyinimi deyişim, tez bazar yemək yeyim, gedəcəm hazırlığa. Qayıdandan sonra da bilmirəm, 2 ehtimal var. Ya kinoya baxacağam, ya da ki, oturub dərs eləyəcəyəm. Belə bir şey oldu. Mən evə gələndən sonra yatıb qaldım yenə. Bu yatıb qalma işini bir cürə mən düzəldə bilmədim. Hər cürə yatıb qalıram. Nəysə, ona görə saat 9-da dərsimiz başlayacaq. Bizim saat indi 9-a qalır neçəsə dəqiqə. İndi videonu burada bitirirəm. Sabahları inşallah yenidən açaram. Dediyim kimi bundan sonra yatıb qalmamalıyam.